Xotdog eləyirik, bəli. Apar qoy. Yox hələ. Mayalansın sonra. Mayalanmamış heç nə eləmirik. Başları bişəndə görsənsin. Sən özəl əlin razı. Elə. Ay sağ ol. Hə, deyən qızım, balaca var içəridə. Bir dənə hot-dog gətir. Get götür gəl. Getmə, gəl, gəl bura. Sən bu xəmiri yumru elə, bax yumru. Çox. Elə, elə qızım, elə, əla. Elə sonra keçəcəyik buna. Yox, bu xəmiri xoşuma gəlmədi. Bu belə əyri-üyrü olmalı deyil. Neçə qat olmalıdır? 4 dənə özü əyri-üyrü, belə olmalı deyil. Xəmir bax qızın əlində görürsən nətərdir. Yumru, yaxşıdır. Bunu aç təzədən başqa xəmir eləyək. Ah, İndi bir dənə hot-dog götürürsən. Hot-dog nədir? Şey, Sosiska. Sosiska da hot-dog deyirəm sənə. Bax buradan başla. Bunu qoyaq təzədən açacağıq bunu. Parmağınla buradan tut. Xəmir nə qədər? Fırlada fırlada get. Bax bu cürlə. Mən necə elədim? Hə, o fərqi yoxdur. Hardan istəsən. Sənə verəcəm indi bunu, darıxma. Axır hot-dog. Xəmiri yumru eləməlisən. Xəmir yumru olmalıdır, lent kimi. Yasta olanda yapışır və qatları az görsənir. İndi bişəndə baxacaqsan fərqinə. Qatları nə qədər çox olsa spiral kimi fırlanır. Daha gözəl görünüş cəhətdən yaxşı olur. Çətin olan heç nə yoxdur, amma əlvi çalış ki, birinci dəfədən hələ yaxşı şey. Gəl, gəl keç bu tərəfə, gəl bura.